Mən Nesbova Fezar Abbasiyalı kızı, Şehit Nesbova Kenan Cəbrəlioğlunun anasıyam. Kenan 44 günü müharibədə həvəslə vuruşdu, məğlub olmadım. Kəlbəcərə yollandı, ona Kəlbəcərdə qulluq eləyəndən sonra mənfur ermənilərimizin iki təminat dolu maşını məhv etdikdən sonra iki post alıblar. Üçüncü posta Balagöyçə kənarında oğlum şəhidlik zirvəsinə yüksəldi. Oğlumun nəşi 3 günlük itiraz sonunda qaldı. Dördüncü gün doğulub boya başa çatdığı torpaqda dəfn olundu. Bugün Kənanın mevlududur. Mən həmişə ailəsi Kənanın mevludunu ad gününü deyə gülə şənlənib keçirirdik. Amma bugün Kənanın 24 yaşı tamam olur. Biz bu 24 yaşı göz yaşlarımla qeyd edirik. Mən Kənanla fəxr edirəm. Mən Kənan anasıyam. İgid qəhrəman anasıyam. Mən oğlumla qürur duyuram. Ona ki, mənə görə ki, mən Kənanın anasıyam. Kənan kimi dəyərli vətən üçün övlad böyütmüşəm. Kənan vətənini, torpağını, elini, obasını, ata-anasına olan sevgidən üstün tutdu. Canını torpağa qurban verdi. Torpağının azadlığı üçün. Prezidentimiz sağ olsun. Vətənimiz sağ olsun. Başka